Nigar, bu dəfə barista dəfə bizə sabahınız nə xeyir edəcək? olsun Bu dəfə bizə əziz nədən bəhs Azər, edəcəksiniz? Aynur. Bu dəfə özündən soruşacağıq, görək bizə nə hazırlayacaq. Bayaq kapuçino hazırlamışdıq, amma Azər sənin sözünə qüvvət. Biz onu heyf eləmədik. Üzərinə sirop əlavə elədik və şirin hala gətirib içdik. Çox da dadlı oldu. Kamran bəy, bütün acı qəhvələrə sirop əlavə edib şirin hala gətirmək olur onu? Bəli, bəli. İstədiyiniz hər kofeyə sirop əlavə eləyə bilərsiniz. Sadəcə amerikanonun çıxmaq şərti ilə isti amerikanoda çox da təsir olmayacaq, çünki çox acı olur, amma soyuğa əlavə eləyə bilərsiniz. Bütün Yəni marketlərdən əldə eləyə bilirik həmin siropları? Bəli, təxmini həmən-həmən bütün marketlərdən ala bilərsiniz siropları. Yaxşı, bəs indi nə hazırlayacaqsınız bizim üçün? Amma xahiş edirəm ki, aparıcımız Aynur xanımın və mənim istəyimi nəzərə alaraq şirin olsun. Oldu, narahat olmayın. İndi sizlə raf hazırlayacağıq biz. Azərbaycanda özəlliklə çox sevilən bir kofedir. Başlayaq vaxt itirmədən. Bəli, başlayaq. Aha, buyurun. İngredientlərimiz nələr olacaq? Kofe olacaq yenə. Double shot kofe vurulur. Qaymaq istifadə olunur. Raf bəzi yerlərdə süd də vurulur. Sadəcə bu qaymağın özündən də asılıdır, necə qaymaqdırsa. Yaxşı, bəs niyə məhz adı rafdır bunun? Rafın adının adı Rusiyada olub deyəsən. Bir müştəri olub, adı Rafael olub. Tez-tez gəlib özü deyibmiş baristaya necə hazırlamaq lazımdır. Və barista bir vaxt sonra oca hazırladıqca qaymaq, süd falan Rafaelin adına görə kofe raf adı veriblər və raf yaranıb. Yəni, rafın adı Maraqlı Rafaelə görə. faktdır. Bu da maraqlı bir faktdır. Yaxşı, bəs deyirlər ki, bir fincan çayın 1000 il xətri var. Bunu qəhvəyə də aid eləmək olar yoxsa yox? Azərbaycanlıların çoxusu ola bilər bu fikirlə razı olmasın, amma mən kofe sevdiyim üçün ola bilər. Yaxşı, biz baxaq görək bizim qəhvəmiz hansı haldadır hazırda. Rafın tərkibində standart olaraq vanil siropu olur. Ona görə biz indi vanil siropu əlavə eləyəcəyik rafa. Ay Kamran bəy, sizdən bir şey soruşmaq istəyirəm. Adətən biz görürük ki, iş adamları, varlı şəxslərin əlində hər zaman kofe olur, qəhvə olur. Onlar nə içirlər belə? Onlar adətən amerikano içirlər və ya olsa flat white içirlər. Çünki çoxsu sabah saatlarında oyanır deyə. Ona görə oyanmaq üçün amerikano içirlər. Və ya flat white, o da südlə istədikləri üçün. Mən bildiyim qədər amerikano çox da bahalı qəhvə deyil. Bəli, amerikano adətən hər yerdə kofelerin qiymətinə asılıdır, amma hər yerdə ən ucuz espresso və amerikano olur. Çünki sadəcə kofedir. İş adamları da adətən amerikano içirlər. Yəqin ki, onlar da pullarına qənaət eləmək üçün. Ola bilər. Yaxşı, bəs ən bahalı qəhvə növü hansıdır? Bizdə menyuda ən bahalı raf sayılır. Çünki rafın ingrediyentləri biraz çoxdur. Dediyim kimi süd yox, qaymaq istifadə olunur deyə həm də. Gördüyünüz kimi qatı, amma şirin bir kofedir. Və soyuq hazırladığımız üçün üstündə qaymaq da olacaq. Qatı qaymaq. Nəsə dadlı görsənir. Mən onun dadına baxmaq istəyirəm. Tez tələsik, vaxt itirmədən. Buyurun. Dadına baxaq görək. Bu nəsə mənim daha çox xoşuma gəldi. Görüntüsü də. Elə dadı da. Çox gözəldir. Dondurma tamı verir sanki. Bəli, çünki vanil siropu vurmuşuq biz ona və qaymaq süddən yox, qaymaqdan istifadə eləmişik. Biraz dondurma dadı verir. Çox sağ olun Kamran bəy, təşəkkür eləyirik. Əziz Azər və Aynur, elə bilməyin ki, mən burada içkini içirəm, siz də baxırsınız. Mən sizin üçün də gətirəcəm, düzdür? Bəli, bəli. Özəlliklə Azər bəy dediniz. Azər bəy və Aynur xanım. Azər bəyə acı kapuçino göndərəcəm, Aynur xanıma da vanili latte göndərəcəm. Əla, bu fürsət qaçmaz. Əziz dostlar, kofelər də soyumamış. Mən tez tələsik sizinlə sağollaşmalıyam ki, onları gətirə bilim. Bir dəqiqə Nigar. Nigar üstünə şam da qoy da. Bircə şam çatışmır Bircə onun şam qoy üstündə. rafın üstünə. Var ad günü tortu, var bir də ad günü Ad günü rafı. kofesi, rafı. Təşəkkürlər. Baristamıza da çox təşəkkür Şamımız edirəm. olmasa da Çöp var orada, hə? Sağ olun əziz dostlar. Sağ olun, sağ olun.